Türkiyədə zəlzələ nəticəsində həlak olanların sayı 3381 nəfərə, yaralananların sayı 20426 nəfərə çatıb. 13.500.000 vətəndaş zəlzələnin təsirinə məruz qalıb. Fövqəladə halların idarə olunması agentliyindən 10 vilayətdə ümumilikdə 5775 binanın çöktüyü açıqlanıb. Hatay şəhərinin Antakya rayonunda Azərbaycanlı Sevda Əliyeva və övladı Nəzrin Əlizadə dağıntılar altından xilas ediliblər. Məlumata görə ana və qızının səhhəti normaldır. Malatya şəhərində 4 Azərbaycanlı tələbə Samir Quliyev, Şahin Verdiyev, Hüman İsmayılı və Gündüz Nəzərzadə də dağıntılar altından sağ çıxarıldılar. Onlar Malatyadakı İnönü Universitetinin tələbələridirlər. Azərbaycanın diasporla iş üzrə Dövlət Komitəsinin zəlzələ baş verən ərazilərdə təhkim etdiyi nümayəndə Başar Kömür deyib ki, Azərbaycandan olan tələbələrlə əlaqə saxlanılır. Onlardan bəzilərinin müraciətlərinə baxılıb ehtiyacları qarşılanıb. Kahramanmaraşdakı zəlzələ bölgəsindən Azərbaycan vətəndaşlarının təxliyəsi üçün hazırlıq işlərinin görüldüyü də açıqlanıb. Bugün ölkədə 5,3 bal gücündə daha bir zəlzələ qeydə alınıb. Yeraltı təkanların episentri yerli vaxtla saat 6:13-də Adıyaman şəhərinin Gölbaşı rayonunda olub. Fövqəladə halların idarə olunması agentliyindən açıqlanıb ki, bölgələrdə ardıcıl sarsıntılar yaranmağa davam edəcək. Bu arada Türkiyədə 7 günlük ümummilli matəm elan edilib. Ölkədə və xarici nümayəndəliklərdə bayraqlar yarıya qədər endirilib. NATO-nun qərargahında qardaş ölkənin bayrağı, Türk Dövlətləri Təşkilatının baş qərargahındakı bayraqlar da yarıya endirilib.